Dini və milli tolerantlıq, millətlərarası münasibətlərin inkişafı Azərbaycanda dövlət siyasətinin mühüm istiqamətidir. Bu sahədə həyata keçirilən işlər bunun bariz nümunəsidir. Sumqayıt şəhərində yerləşən Alman əsgərlərinin qəbristanlığında da mütəmadi olaraq imadəliklər təşkil olunur. Ərazidə səliqə-səhman yaradılır. Bildirək ki, Azərbaycanda 2-ci Dünya müharibəsi iştirakçıları olan əsrlərin dəfn olunduğu 11 məzarlıq və 2986 məzar var. Onlardan biri də Sumqayıt şəhərində yerləşir. Məzarlıqda dəfn olunan 311 kirovdan 269-u Alman əsilli olub. Qalanları Avstriyalı və Macardır. Əsirlər Sumqayıtın salınmasında iştirak edib və müxtəlif səbəblərdən dünyasını dəyişərək bura da dəfn olunublar. Sonuncu əsir burada 1949-cu ildə dəfn edilib. Şəmsdan Fikrətli Elbrus İsmayilov, Dünya TV